Gələcəyi çox uğurludur. Və imkan versəydiniz, mən bu günləri Mehdini təbrik eləyərdim. Mehdi cavandır, buradadır Mehdi. Mehdi, səni səhnəyə mən dəvət eləyirəm. Hə. Mehdi də çox gözəl iş görüb burada, operatorumuzdur. Cavan oğlandır. Amma o qədər, o bir kamera ilə çəkib bu filmi. Nə qədər gözəl kadrlar var. Çox əfsuslar olsun ki, indi çox rejissorların krupnu biz plan deyirik də, iri planda işi yox dərəcəsindədir. Amma bugün Mehdinin işi göz qabağındadır. Gözümüzün içi də oynayırdı. Mən səni təbrik eləyirəm, bala. Elçin haqqında çox sözlər demişəm. Bugün Mehdi haqqında da bu sözləri demək istəyirəm. Ümumiyyətlə, bütün yaradıcı qrupu, kiçiyindən böyüyünə qədər hamını təbrik eləyirəm və burada olmayan sənətkarlarımız Zemfira Nərimanovanı, Frəngiz Mütəllibovanı da təbrik eləyirəm ki, çox uğurlu bir iş alınıb onlarda. Aydın məsələdir ki, onların uğurlu işləri çox olub və bu da onların işlərinin davamıdır. Sağ olun, əzizlərim. Təşəkkür edirik Səidə xanımı. Bayaq qeyd elədiyi kimi xalq artistimiz Frəngiz Mütəllimova və xalq artistimiz Zemfira Nərimanova müəyyən səbəbləri üzündən bugün burada iştirak edə bilmir və sıra gəlib çatdı bizim gənclər.